Artıq bir müddətdir ki, təhsil müəssisələrində yay məktəbləri təşkil olunur. Məqsəd isə şagirdlərin təhsil dövründəki vaxtlarının səmərəli və əyləncəli keçirmələridir. Yay məktəbləri orta məktəblərlə yanaşı ali təhsil ocaqlarında da təşkil olunur. Layihə ilə yaxından tanış olmaq üçün hazırda 20 nömrəli məktəb liseyinə gəlmişik. Yay məktəbində bir çox öyrədici proqramlarda tədris olunur. Proqramlara əsasən təlim, seminar və informativ sessiyalar, eyni zamanda müxtəlif idman yarışları, əyləncəli saatlar daxildir. Ödənişsiz və könüllü əsaslarla təşkil olunan yay məktəblərində əsasən 1 və 10-cu sinif şagirdləri iştirak edirlər. Yay məktəbi şagirdlərin yay tətilini səmərəli və düzgün istifadəsi üçün keçirilir. Yay məktəbi 2 aylıq dövrə əhatə eləyir. İyul və avqust ayları. İyul ayında 5-ci 6-cı siniflər, avqust ayında isə 7-8-ci siniflər üçün təşkil olunmuşdur. Birinci onlar üçün təlim keçirilir, seminarlar keçirilir, sonra bundan başqa idman yarışları keçirilir, əyləncəli oyun saatları keçirilir və məktəblinin dostları tərəfindən şagirdlər üçün yol hərəkəti qaydaları, fövqəladə hallar zamanı davranış qaydaları, bundan sonra internetin təhlükəsiz istifadə qaydaları və s. başqa mövzularda təlimlər keçirilir. Yay məktəbini seçməyimin səbəbi burada çox təlimlər keçirilir. Maraqlı vaxtlarımız olur, oyunlar oynayırıq və mən burada çox əylənirəm. Yay məktəbində biz çoxlu təlimlər keçirik. Burada yanğına, zəlzələyə qarşı olanda, zəlzələ hadisəsi baş verəndə necə davranacağımızı təlaşa düşməməyimizi öyrənirik. Burada bizə lazımi təlimlər keçirlər, sonra oyunlar oynayırıq, yəni bir sözlə vaxtımız səmərəli keçir. Burada ekskursiyaların təşkil olunmasının əsas məqsəd şagirdlərin dünya görüşünü, bilik və bacarıqlarını daha da inkişaf etdirmək, tarixi abidələrimiz haqqında ətraflı məlumat verməkdir. Ekspertlər bildirir ki, yay məktəbi şagirdlərin zehni və psixoloji inkişafı istiqamətində atılmış müsbət addımlardan biridir. Elm və Təhsil Nazirliyi konkret mövzularda istidadı, bacarığı, həvəsi, marağı olan şagirdlər üçün müxtəlif mövzularda yay məktəbləri təşkil edir. Ayrı-ayrı dövlət qurumları bu yay məktəblərini şagirdlərimiz üçün təşkil edirlər. Eyni zamanda qeyri-hökumət təşkilatlarının yay məktəblərlə bağlı layihələri olur və onlar o layihələri reallaşdırırlar. Və eyni zamanda bizim şagirdlərimiz beynəlxalq yay məktəblərində təmsil olunurlar. Əlbəttə, bu yay məktəbi beynəlxalq yay məktəblərində təmsilçilik, əlbəttə ki, vəsait ödəmək hesabına başa gəlir. Amma düşünürəm ki, bu yay məktəblərində onlar əlavə dostlar tapırlar, fərqli ölkələrdən olan mədəni mühitlərlə tanış olurlar, ümumilikdə Azərbaycanı tanıdırlar, Azərbaycan mədəniyyəti tanıdırlar, digər tərəfdən ölkəmizlə bağlı həqiqətləri öz həm yaşıdlar arasında bölüşürlər, paylaşırlar və təbii ki, Avropa ölkələrinə baxanda gəlirsiz ki, bizdə bu sistem necə təşkil olunur. Mən Avropa ölkələrində də məktəb yaşlı uşaqlar üçün yay məktəblərinin təşkil olunması təcrübəsindən tanışam. Azərbaycanda hesab edirəm ki, təşkil olunan yay məktəbləri həm mövzu baxımından, həm bütövlükdə şagirdlərin o maraqlarının təmin olunması baxımından əslində elə bu beynəlxalq təcrübə əsasında təşkil olunur. Qeyd edək ki, məktəblərin dostu layihəsini təşkil etdiyi yay məktəbi 2 ay müddətini əhatə edir. Havar Şəfiyeva, Cuma Kazımov, Yeni Azərbaycan TV.